Yəni slən hər kəsə Allahın salamı olsun. Bu gün mən sizə badımcaq çırtması və ya badımcaq qovrulması hazırlayacağam. Bunun üçün bizə 1 kilo badımcaq, 3 pomidor, 2 baş soğan, 2 diş sarmsaq, zövqə görə yumurta, mən 3 mü tələb edəcəm. Duz, iyot, sar kök lazımdır. Keçəyi hazırlamağını. <coughs> mən burada artıq soğanları soymuşam, sarmsaqları soymuşam. Pomidorları yuyub soymuşam. Yəni ərzaqlar hamısı yuyulub Duzlu suda hazırlamışam ki inşallah badımcanları soyub duzlu suya basacam. Çünki acılığı çıxsın. Doğrayandan sonra yenə duzlu su əlavə edirəm. Yoxsa badımcandan həm yemeyin rəngi qaralır, həm acı olur. Və burada axıncı badımcanı soyuram. Gördünüz ki duzlu su əlavə edirəm. Belə də badımcanlar həm tez bişirib yup yumuşaq olur, həm acılığını suya verib həm də rəngi yemeyin rəngində gözəl çıxır. İnşallah kanalımı bəyənərsiniz. Kanalım çox balacadır, təzə açmışam. İnşallah abunə olun, dəstək olun. Bir-birimizə qadın dəstəyi həmrəyliyi ola. Çalaq mənim kanalımda böyüyə, daha gözəl videolar paylaşaram. Və artıq ərzaqları, tərəvəzləri yumuşam, hazırdır. Yağı tavaya alıb etmişəm. İstədiyiniz kimi istə, belə qatı yağ, istə, duru yağ, hansı yağdır istəsə, iki-iki yağınında çox gözəl bişir, tatlı yemek alınır. Soğanlar başlayın doğramağa. Ee, soğanların ölçüsü ne büyük, ne küçük, yani orta ölçüde. Çok küçük olanda da soğan, mence soğan yemeğe dad verir. Sulu yemeklerde küçük mən de ancak böyle kuru yemeklerde hoşlanır bir soğan biraz diri olsun. Doğru abi, şimdi onu koyacağım. Zəhlə siz də izləyin. Yazın ən çox sevdiyiniz yemək hansıdır? Ən çox sevindiyiniz ev işi hansıdır? Və kağ vaxtınızda nə ilə məşğul olursunuz? Soğanları doğramışam, hazırdım. İndi isə pomidorları doğrayacam. Sarımsağı ən sonda doğrayıb yeməyə qatacam ki, sarımsaq öncədən doğrayanda soğanla bir yerdə qızardanda samsa həm vitaminə gedir, həm yəni yeməkdə dadı gəlmir. Mən xoşlayıram ki, samsa yeməkdə dadı gəlsin, vitaminli olsun, ən azı uşaqlar üçün. Çünki bələkçi samsa sağ, yemirlər, amma yeməkdə yeyirlər. Səslandırmanı həyətə edirəm. Ee, eğer cüce sessiz zat gelirse sizden özür sayın. Hazırda pomidorları da elə kubik, soğan şeklinde kubik kubik doğramışam. Ama pomidorun suyunu sıxmıram. Önceden yuram, sonradan pomidoru yuyup suyunu sıxmıram. Çünkü onun suyu da yemeye ayrıca bir tad verir. Ve burada sonuncu badım canımda da artık doğrayıram. Hamısını çekmedim ki video uzun olur. casə də çalışdım ki çəkim. Patlıcanlar da nə böyük, nə balaca kubik kubik doğrayıram. Əslində istəyə görə də kim necə xoşlayır, doğraya bilər, amma çox böyük olsa keç pişəcəy. Çox xırda da olanda əzilir. Amma mən çox sevdiyim yeməklərdən biridir bu. Hətta badımcan versimiz nə ola? Bitir. Düzü qışda dolur badımcan, ancaq ədaddara e, eyni olmur. Gözəl yemək tibadımcanca əlləri qapqara eləyir. İnşallah ki, qablar yuvarıq keçib gedə. Və beləliklə gördüyünüz kimi kubik-kubik, orta boyda doğradım. Çovancım artıq qızarmağa başlayır. Dediyə yağ belə çox görsənə bilər amma ki, badımcan tökəndən sonra tamamin yağı üzünə çəkir. Düzməndə su yeyməklər çox yağlı sevmirəm. Ammac belə quru yeməklər, badımcan, kələm qovrulması, kaşlıq qızartmasında yağsız olanda quru olur, yapışır. Çoranın duzunu tük tük az əlavə elədim. Uşaqlara görə çox duzlu etmirəm amma yenə sonda üzünə baxıram. Azdırsa yenə də edirəm. İstəyimsar kökün, sar kök zərd açaldı deyilir. Mən sevdiyim ədviyyatlardan biridir. Demə ola çox yeməyə istifadə eləyirəm. Siz bilməyə də bilərsiz. Amma həm çox xeyirlidir. Yemiyə mənəcə gözəl tat verir. Və yeməyə istiotu dəncədən qatıram. Çox insan bişdikdən sonra və ya bişməyə yaxın istiotu qatır ki, Soğan çayı acılı ve Özür Karalık verir. Ama ben için hiç öyle bir şey yaşamamışım. Yani soğanın rengi bence hiç de değişmiyor. Daha tatlı olur beledende. Yine zövka göre diyelim. Kim necə isterse inşallah öyle eder. İnşallah ki videomu beğenirsiniz. Abone olarsınız. Önceden çok çok teşekkürimi bildirem alıp bilsin ki netikimde nasıl kusur olur. Çünkü hala Bu sözü video paylaşıram, biraz həyəcan var. Və gördünüz ki, pomidorlar suyu ilə bir yerdə qələbə elədim. Biraz pomidorla soğan, qovulandan sonra çıxdığım 3-4 dəfə suyun dəyişdim badımcanın. Həm duzlu suyu yaxşı keçsin, həm də ki tamamilə qara rəngi keçsin ki, yemeyin rəngi gözəl alınsın. Qabağın cana gözü rəngi qaranlıyıb, çox gözəl qalıb. İki dəfə suyun dəyişməmə baxmayaraq görürsüz yenə də qara su çıxıb. Onu süzüb azca sıxıram, tərkibində su çox qalmasın və yeməyə əlavə edirəm. Bir anın telefonunu çəkdiyim üçün biraz çətin olur, üzrlü sayın. di üzərinə yarım stakandan da az, çox az stakanın dibində qaynar su əlavə edəcəm. Düzdür badımcanın öz suyu, suyu çıxacağı, pomidor suyu var, amma yenə də yapışmasın deyə əlavə edirəm. Və gördünüz kimi samsağı da ən sonda tökdüm. Xırda-xırda doğramışam. Yəni samsağı istəyə görədir. Bir dişdə qatmaq olar, iki dişdə qatmaq olar, iki dişdə artıq qatsa, yeməyə samsağın tamı çox gələcək. Badımcan öz tadını dəyişəcək bələəliklə qapağın qoyacaq ki, suyu çəkilsin, amma yəni çox gözlətməyin. Fadımca əllə baxın, bişibsə çox əcilməsin. Tez bişir, tez əmələ gəlir. Görünür ki, tərkibində heç bir yağ qalmadı, tamamilə yağını çəkdi. Yumurtasını da əlavə etdik. Çox gözəl yeməy alındı. İnşallah siz də evdə bişirəsiniz. işin herkes indiden hoş olsun izleyen herkes